Hörmətli tele internet tamaşaçıları, sizinlə növbəti görüşümüz üçün məmnuniyyətlərimizi bildiririk. Bizim sizinlə bu günlər bölüşməli olduğumuz növbəti mövzu Gürcüstanda yaşayan azərbaycanlıların mədəniyyəti ilə bağlı onun teatr haqqında sizə məlumat vermək və həmin teatrın hansı vəziyyətdə qalması haqqında sizi məlumatlandırmaqdır. Aydın məsələdir ki, sivil inkişaf dövrüdür artıq. Bütün millətlər bəşər varlığımızda böyüklüyündən kiçikliyindən az olmayaq özünün mədəniyyətini, dinini, dilinin inkişafından daimi ardıcılı olaraq dövrü, proses bir sivil həyat yolu keçir və bu günləri bu sivil həyat yolunun hansı millət necə inkişaf etdirdiyi göz önündədir. Gürcüstanda yaşayan və Gürcüstan vətəndaşı olan azərbaycanlıların Gürcüstanın paytaxtı Tbilisi şəhərində qədim dövrdən başlayaraq, yəni keçən əsrin əvvəllərindən Gürcüstanın paytaxtında Azərbaycan dram teatrı deməli, fəaliyyət göstərməyə başlamışdı. Əlbəttə, bu teatrın keçdiyi həyat yolu, bu teatrın yetirdiyi böyük sənətkarlar, bu teatrın yetirdiyi böyük mədəniyyət xadimləri haqqında mən ardıcıllıq edib onu sadalamayacağım. Sadəcə olaraq onu xatırlatmaq istəyirəm ki, bu teatrın keçmişindən başlamış bugünə qədər teatr çox kəməkeşli həyat yolu keçmişdir. Və həmin teatr Azərbaycan xalqının dünyada barmaqla göstərilən böyük mədəniyyət xadimlərini, mədəniyyət işçilərini, incəsənət sənətkarlarının yetişməsində mühüm rol oynamışdır. Tbilisi şəhərinin mərkəzində Ortacala deyilən məkanda yerləşən Kür çayının sahilində olan və bütün əsas yolun Tbilisi şəhərinin mərkəzi yolunun deməli hissəsində yerləşən bu teatrın binası artıq demək olar ki, son vaxtda həm özünün fəaliyyəti ilə, həm də özünün bugünkü durumu ilə ürək ağrıcıdır. Millətin inkişafı üçün millətin dili, dini, mədəniyyəti əsas faktordur. Yenə xatırladığım, milləti millət kimi bəşər varlıqda millətlər səhəsinin tanınması üçün onun dili, dini, mədəniyyətidir. Teatr isə Gürcüstanda yaşayan azərbaycanlıların mədəniyyətinin varlığı hesab olunur, əsas özəyi hesab olunur. Vaxtı ilə həmin teatrda çalışan və həmin teatrə rəhbərlik edən insanlar böyük imperiya davranışdan qabaq çox gözəl bir fəaliyyəti olmuşdu ki, həmin fəaliyyətdə Gürcüstanın dilbər köşələrindən, o cümlədən kompakt yaşayan azərbaycanlılar həmin teatrə gəlmişlər və həmin teatrda tamaşa etmişlər. Böyük tanınmış dramaturqlarımızın əsərlərini, komediyalarını həmin teatrda oynanılmışdı və böyük rəğbət qazanmışdı. Əfsuslar olsun ki, bizim imperiya dağıldıqdan sonra Tbilisi şəhərində Azərbaycan dram teatrının taleyi çox acınacaqlı bir vəziyyətə düşdü. Müqayisə üçün onu deyim ki, Gürcüstanın mərkəzi şəhəri Tbilisi də eyni zamanda Azərbaycan dram teatrı ilə ermənilərin də dram teatrı fəaliyyət göstərir Avlabağ deyilən bir məkanda Avlabağ metrosunun yaxınlığında. Həmin teatrdan Azərbaycan teatrının, yəni erməni teatrının ilə Azərbaycan teatrını müqayisə etdikdə doğrudan da adamın ürəyi ağrıyır. Erməni teatrında cəmfaşanlıq, deməli, əsərlərin qoyuluşu, oynanışı, onun tamaşaçıları demək olar ki, tam mənada öz deməli, qüvvəsində qalmışdır və bu gündə davam etdirilir. Amma Azərbaycan dram teatrı artıq özünün sanki son günlərini yaşayır. Və bu, hər şey teatrın sadəcə bir rəqəm desək ki, 2014-cü ildə onların büdcəsi müqayisə ilə biz deyək. 2014-cü ildə Erməni dram teatrının büdcəsi 500 min lari təşkil etmişdi. Amma Azərbaycan dram teatrının büdcəsi 130 min lari təşkil etmişdi. Digər tərəfdən, Azərbaycan dram teatrının içərisinin və onun bugünkü tarihi acınacaqlı vəziyyətdə olmasının əsas səbəbi ondan ibarətdir ki, Azərbaycan dram teatrı öz deməli, təmir işini başa çatdırmamışdır. Milli kadrlarımız artıq dram teatrı demək olar ki, uzaqlaşmışdır və bu günlə bizim Azərbaycan dram teatrına rəhbərlik edən gürcü familiyalı hər hansı bir vətəndaşdır. Bunun özü elə bir ürək ağrıdır ki, adı Azərbaycan dram teatrının
olan, millətimizə xas olan mədəniyyətimizin rəhbəri başqa millətin nümayəndəsi rəhbərlik edir. İndi özünüz təsəvvür edin, əgər belə bir teatra, Azərbaycanlara məxsus olan bir teatrın rəhbəri Gürcü millətindən olan hər hansı bir vətəndaş təyin edilibsə, onun bizim milli mədəniyyətimizə, milli teatrımızın gələcəyinə o hansı rəğbətlə yanaşa bilər? Mən hər hansı Gürcü xalqının kimliyinin təyin olunması və yaxud da onun işləməsinin əleyhinə deyiləm, amma burada bir məntiqi məna var ki, Azərbaycan teatrısa Temburi, bu Azərbaycan teatrı Gürcüstanda yaşayan Azərbaycanlılar mədəniyyət beşiyi hesab olunursa, bu teatrın rəhbərliyi, baş rejissoru, bədii rəhbəri ilə digər işçiləri deməli, Azərbaycanlı olmalıdır. Çünki bura gəlib tamaşalara baxan Azərbaycanlılar əsas təşkil edilməlidir. Bir halda ki, əgər Azərbaycan xalqı ilə məlum olanda ki, onun rəhbəri başqa millətin nümayəndəsidir, elə istər-istəməz burada bir məntiq ortaya çıxır ki, əgər bir teatrın rəhbəri başqa millətin nümayəndəsidirsə, o teatr hansı səviyyədə fəaliyyət göstərər? Həqiqətən də belədir. Və bizim Azərbaycan teatrı bu günləri özünün son günlərini yaşamaqdadır. İstər özünün daxilində onun təmir işlərinin yekunlaşmaması, teatrın həyata keçirilməsi üçün deməli, texniki vasitələrin məhdudluğu tam mənada və kadr məsələsinin tam mənada məhdudluğu göz önündədir. Sadəcə olaraq, Gürcüstanın mərkəzində Azərbaycanlara məxsus olan mədəniyyətimizin beşiyi olan dram teatrının bugünkü azadlıqlı vəziyyəti dəfələrlə əlaqədar təşkilatlar qarşısında məsələ qaldırsa da, elə də Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi ilə bağlı məsələyə yanaşılsa da, bugünə qədər həmin teatrın taleyi onun tam mənada işgüzarlıq fəaliyyətinə başlaması haqqında heç kim qəti bir iş görmək istəmir. Çox qəribə burasıdır ki, həmin teatrın üst mərtəbəsində deməli, ailələr yaşayır. Həmin ailələrin yaşaması isə həmin o teatrın binasının bir növ, elə bilin ki, 50%-nin əlindən alınıb başqa bir məqsəd üçün istifadə olunur. Dəfələrlə məsələ qaldırıldı ki, həmin o teatrın üstündə yaşayan başqa millət ailələrlə köçürsü və teatrın binası tam mənada, həmin üst mərtəbə, həm də onun içərisi tam mənada həmin teatrın ixtiyarına verilsin. Bir şey də xatırladaq ki, bu günləri həmin teatrın özündə kadr məhdudluğu, kadr qıtlığı hökm sürür. İmperiya dağıldıqdan sonra Ulu Öndarımız Heydər Əliyev Gürcüstana ilk səfərində keçmiş eks-prezident məhrum Şivirnən Zeynən görüş zamanı həmin teatrın məsələsində bağlı söhbət açılmış və Şota Rostovi ilə adına opera teatrında 10 nəfər milliyyətçi Azərbaycanlı olan gənclərin operaya qəbul olunub bir kadr kimi seçilməsinin əsas özəyi qoyuldu və biz çox sevindik ki, bu kadrla gələcəkdə həmin teatrın işləməsi üçün, həmin kadrla çalışması üçün ilk öncə hər şeydən əvvəl kadr məsələsinin həlli artıq özünü, öz müqəddəratını həll etdi. Əfsuslar olsun ki, həmin kadrla operanı qutardıqdan sonra onlar həmin bizim mədəniyyətimizin beşiyi olan Azərbaycan teatrında işləmək üçün şərait yaradılmadı və uzun müddət onlar işsiz qaldı və nəhayəti həmin kadrla uzaqlaşdırıldı və yaxud da bu və digər işlərlə məşğul olmağa artıq məcburiyyət arasında qaldılar. Ona görə də bu günləri Azərbaycan Dram Teatrının bugünkü vəziyyəti Gürcüstanda yaşayan hər bir Azərbaycanlının mədəniyyəti hesab olunur. Və təkcə bu teatr hər hansı 5-3 nəfərin, 10 nəfərin mədəniyyəti deyil. Yenə xatırladıram, bu teatr Gürcüstanda yaşayan türk kökənli, türk mənşəli Azərbaycanlıların mədəniyyətidir. Əgər bu günləri Tiflis şəhərində həmin teatrın vəziyyəti belə bir hala gəlib çatıbsa, bunun kökündə görünür ayrı-ayrı mənalar durur. Mənalardan biri bu olur ki, Azərbaycanlılar ölkənin mərkəzi Tiflis şəhərindən uzaqlaşdırılır. Əgər teatr, mədəniyyət işə düşmürsə, işləmirsə, onun haqqında deməli, yaradılıq söhbəti aparılmırsa və o teatrın fəaliyyəti sona çatıbsa, adı var, özü yox kimi bir hala düşübsə, bunun özü bir amildir ki, deməli, Gürcüstanda yaşayan Azərbaycanlıların mədəniyyəti mərkəzdə artıq dondurulur və mərkəzdən uzaqlaşdırılır. Belə olan halda bu millət, əgər bu günləri mədəniyyətində teatrını itirirsə, yaxın gələcəkdə bu teatrla bağlı öz kadrlarını itirirsə və
bunun aqibəti necə ola biləcək? Ona görə də bu teatrın gələcəkdə inkişafı üçün, bu teatrın yenidən qurulması üçün bu məsələ hər bir azərbaycanlını düşündürməlidir. Adiyyatı olan təşkilatları düşünməlidir. Bizim dövlət strukturunda çalışan rəhbər işçilərimizi düşündürməlidir. Ələl xüsus dövlətin parlamentində təmsil olunan deputatlarımız məsələyə ciddi yanaşmalıdır. Əgər biz bu günə Tbilisi şəhərinin mərkəzində milli teatrımızın milli teatrımızın və mədəniyyətimizi itiriksə və artıq ona sonu çatıbsa, bu millətin hansı gələcəyindən danışmaq olar. Ona görə də bu günləri bu teatrımızın vəziyyəti bizim hamımızın problemimizdir. Bu problemin həllində hər bir azərbaycanlı vətəndaş düşünməlidir, öz fikirlərini bildirməlidir və dövlət strukturunda çalışan, ünvanı özümüzdən olan deməli, rəhbər işçilərimiz, parlament deputatlarımız, rayon strukturunda çalışan millət nümayəndələri məsələyə yeganə qalmamalıdır. Bu məsələnin həllinə doğru dürüst dövlət səviyyəsində, qanun çərçivəsində millətə xas olan bir argument kimi, millətə xas olan bir mədəniyyət ocağı kimi yanaşmalıdır və onun həllində yaxından iştirak etməlidir. Sağ olun, növbəti görüşə qədər.